Bu iskelet, o birisi iskeletten farklı olarak 1.80-1.90 arası boyundadır. Şimal cənub hissələrində olan o gördüyünüz daşlar Bütöv Şahbulaq adlanan bu yaxın dağda Şahbulaq daşı lay qaya daşıdır. Qəbrin kamerasının daxili ölçüsü 190 santimetrin 50 santimetre ölçüyədir. Bu gördüyünüz qəbir amma 2 metr 50 santı o qəbirdən şimala tərəf bu qəbir aşkarlandı. Bu qəbir daş kutu qəbir deyil. Sadəcə olaraq bu qəbir üzərində taxta parçaları da deyil. Necə ki böyük bir lay daş olduğu kimi burada da böyük bir taxta, böyük bir ağacın, bütöv ağacın qəbirin üzərinə qoyulub bağlanıb. İndi qəbir də yatıb, ağaclar yatıb, hal-hazırda dünən bu traktor dağılan hissədir. Skeletin kəllə hissəsi, bir də çanaqdan aşağı hissəsi torpaqda qalıb, yerində qalan dağılmış vəziyyətdədir. İndi gördüyünüz kimi bax, bu skeletin kəllə hissəsidir. Elə bizim şübhə də oydu, şübhəmiz doğru gəldi ki, hər iki qəbir Alban dövründə 5-ci, 6-cı əsrə təsadüf olunur. Qəbirlərin hər ikisi şərqdən qərbə, kamera qiblə istiqamətinədir. Şərqdən qərbə. Amma dəfin Alban qaydalarına uyğun, Alban dövrünə uyğun dəfindir. Əraziyə baxış keçirilərkən apardığımız qısa zamanda ilkin araşdırmaya görə daş qutu qəbir Qafqaz Albaniyasına mədəniyyətinə mənsubdur. Belə ki, həmin dövrdə dini baxışlar dəyişməyə başlayır və daş qutu qəbirlər xüsusi spesifikaya malik olurlar.